İstəmirəm bu dövlətin vətəndaşı olmağı. Ailəmlə birgə tələbim xarici dövlətə göndərilməz. Yeni Azərbaycan Partiyasının üzvü Vüqar İsmayılov partiyasından və Azərbaycandan imtina edib. O, prezidentə müraciətində bildirir ki, 11 aydır işsizdir. İş üçün müraciət etdiyi dövlət qurumları isə onun müraciətlərinə baxmır. Məmurlar Vüqar İsmayılovu, biz qanuna yox, qanun bizə tabidir deyib yola salırlar. 2018-ci ildə bizim müəssisə bağlananda, bizim müəssisə bağlandı, bizim 1-2 aylıq maaşımız qalıbdır. 11 ay üstündən keçsə də belə, təzə yeni yaranmış müəssisə yaransa da, yenə bizim əmək haqqlarımız verilmir. Azər Aqrar Dövlət Emal və İstihsalat Birliyinin mühasibi Cəfər müəllim telefon nömrəsində qeyd edim 050-610-8635. Dəfələrlə zəng elədik, deyirdik, bu həftə gələcəm, gələn həftə gələcəm. 11 ay gəlib çıxmır, avqust ayından bəri də telefonu zəng çalır, götürmür. Bizə də oranın Azər Aqrarın Emal Birliyini, yeni yaranmış Emal Birliyini işçiləri də deyir ki, bizi media ilə qorxutmaq, biz heç kimdən qorxmuruq, biz tam şəffaf işləyirik, ancaq burada heç bir şəffaflıq görmürəm. 11 aydır biz işçidən əmək məcəlləsinin 79-cu maddəsi kobud sürətdə pozulub, qərb bölgəsində də vabşi şikayətə baxan yoxdur. Bura paytaxtdan 450 km aralı olduğuna görə deyirik, buradakı məmurlar deyir ki, buraya qanun gəlib çıxmır. Qanun bizə tabi, biz qanuna tabi yox, qanun bizə tabi olmalıdır. Burada prezidentin sərəncamlarına, konstitusiyamızın qanunlarına yerli məmurlar tərəfindən əlavə və dəyişikliklər olur. Ona görə bu istəmirəm bu dövlətin vətəndaşı olmağı. Tələbim, yenə təkrar edirəm ki, ailəmlə birgə xarici dövlətə göndərilməzdir. Özüm yapın üzvüyəm, onunla imtina edirəm. Ancaq, çünki 11 ayda mənim ailəm təminatsız qalır. Heç bir qurumu narahat eləmir. Burada 3 evladım var, biri ödənişli təhsil alır, 2-si az yaşlıdır. Evladım birini sağlamlı imkanı məhduddur. Bu məsələ ilə bağlı mən Kənd Təsərrüfat Naziri Cənab İnam Kərimovun səyyar qəbul zamanı 3 dəfə şəxsi qəbulunda oldum. Xaçmaz rayonuna getdim, 700 km məsafəyə gətirdim, Xaçmaza getdim, sonra Qazax rayonunda oldum, ondan sonra Zaqatala rayonunda. Bu üç çətinliklə də olsa bu üç qəbullara səyyar qəbul zamanı şəxsi qəbulunda oldum ki, Cənab Nazir mənə köməkdarlıq edir. Cənab Nazir ali cənab insandır, mən minnətdaram. O insan qarşısında etirəmən baş əyirəm, ancaq ki, onun verdiyi tapşırıqlar Xaçmaz rayonunda, Qazaxda, bir də Zaqatalada qaldı. Onun verdiyi tapşırıqları, onun öz sahəsində çalışan əməkdaşlar onun tapşırığına əməl eləmədi. Mən sonra 11 ayda aləm təminatsız qaldı. Bu məsələ ilə bağlı gördüm, nazirdən kömək yoxdur. Sonra təkrarən cənab nazirə telegram vurdum, sonra Cənab Prezident, ölkə Ali Başkomandan İlham Əliyev cənablarına şəxsən telegram vurdum, sonra Əziz Mehriban xanıma telegram vurdum və telegramda qeyd elədim ki, 3 dəfə cənab nazirin qəbulunda olsun da heç bir köməklər nəticə əldə eləyə bilmədim. Ölkədə cənab Prezidentdən səvayə şikayətə baxan yoxdur. Ona görə hər 3 telegramda eyni məzmun yazmışdım ki, tələbi bu dövlətdə yaşamaqdan imtina eləyirəm, tələbim ailəmlə birgə xarici dövlətə göndərilməsidir. Ona görə ki, 11 aydır ailəm təminatsız qalıb, müraciət etmədiyim qurumlar qalmıb, heç bir qurumu narahat eləmir bu üç az yaşlı uşaqların acınacaqlı həyatı. İndi əgər mənim çıxışım ictimailəşərsə, mən efir vasitəsilə ictimailəşərsə, onda mən elə başa düşürəm ki, Nazirimizin özü baxmasa da, yaqın ona məlumat çatacaq ki, vətəndaş İsmailov Vüqar Qurbanoğlu bu haqda efir vasitəsilə çıxış elədi. Mən indi xahişim odur ki, əgər efir vasitəsilə mənə köməkdarlıq olunmasa yenə, onda mən bu dövlətdən istəmirəm bu dövlətin vətəndaşı olmağı. Ailəmlə birgə tələbim xarici dövlətə göndərilməsidir.